Vətəndaş və İnkişaf Partiyası Siyasi Şurasının iclası keçirilib. İclasda ölkədəki mövcud ümumi vəziyyət, Vətəndaş və İnkişaf Partiyasının Azərbaycan Xalq Hərəkatında iştirakına xitam verilməsi, partiyanın beynəlxalq əlaqələrinin gücləndirilməsi, təşkilati strukturların fəaliyyətinin yeni şəraitə uyğunlaşdırılması məsələləri müzakirə olunub. Müzakirələrdə iştirak edən Siyasi Şura üzvləri Vətəndaş və İnkişaf Partiyası sədrinin toxunduğu məsələlər ətrafında fikirlərini bildirərək yeni situasiyada atılacaq addımları dəyərləndiriblər. Siyasi şurada keçirilmiş səs vermədən sonra Vətəndaş və İnkişaf Partiyasının Azərbaycan Xalq Hərəkatında iştirakına xitam verilməsi haqqında qərar qəbul olunub. Dünən Siyasi Şuranın toplantısında bizim Xalq Hərəkatında 9 aylıq fəaliyyətimiz müzakirə edilib, qiymətləndirmə alıb. Mən axırın idarə etmə üzvü kimi baş verənləri bölüşmüşəm idarə etmədə. Və bir sıra səbəblərin məcmunu toplusu bizim bu qərarı qəbul eləməyimizə səbəb olub. Onlardan bir qisminin ictimai müzakirəsinə ehtiyac duymuruq. İkinci qism məsələlər partiyanın özünün işi ilə bağlıdır ki, biz partiyanın gücləndirilməsi yeni yaranmış şəraitdə partiyayla bağlı olan qarşıladıran vəzifələrimizin icrasına enerjinin diqqətin yönəldilməsi qərarı qəbul etmişik. Çünki bu son aylar partiyanın apardığı təbliğat işinin nəticəsində xeyli sayda müraciətlər var. Tamamilə təcrübəsiz heç vaxt partiyayla bağlı olmayan şəxslər siyasi fəaliyyətə başlamaq qərarı veriblər. Onların partiya üzvünə çevrilməsi, onların peşəkar siyasətçi kimi fəaliyyət göstərməsinə şərait yaradılması kimi digər işlər var qarşımızda. İkinci gördüyümüz işlər sırasında bu partiyanın beynəlxalq əlaqələrdə mümkün fəaliyyət göstərən diplomatik korpus, həm xarici siyasi partiyalarla əməkdaşlığın qurulması kimi istiqamət seçmişik. Üçüncü məsələ də bu fəaliyyətin, yəni həm AXR-də, həm partiyada fəaliyyətin uzlaşdırılmasının qeyri-mümkün hala gəlməsi səbəbindən dünənləri siyasi şurada biz Xalq Hərəkatındakı fəaliyyətimizin dayandırılması ilə bağlı qərar qəbul etmişik və Azər Freedom televiziya kanalı ilə də, internet televiziyası ilə də əməkdaşlıq rəsmən dayandırıldı. Əli bəy, Xalq Hərəkatında bunu necə qarşıladılar? Biz bunu Xalq Hərəkatında da müzakirə etmişdik. Mən bir həftə bundan qabaq təxminən idarə et üzvlərinə bu məsələni bölüşmüşəm. Xalq Hərəkatındakı dostlarımıza, keçmiş siyasi müttəfiqlərimizə uğur arzu edirik. Heç bir ciddi fikir ayalı və yaxud da ki, belə anlaşılmayan məsələnin olmasından danışmağın yeri yoxdur. Xalq Hərəkatı texniki səbəblər ucbatından bizim qərargahımızdan da istifadə edir. Haçarın bir müsaşını olaraq vermişik. Onlar bizim partiyanın mərkəzi qərargahında fəaliyyətlərini davam etdirəcəklər yeni özlərinin qərargahı olana qədər. Yəni, belə bir ciddi fikir ayrılığımız yoxdur. Mən təbii ki, problemlərsiz deyil bu qərarın qəbul edilməsi, amma bu günləri ictimai qaydada belə müzakirənin açılmasının tərəfdarı deyilik və orada qalan dostlarımıza, orayla siyasi planlarını quran seçicilərimizə, vətəndaşlarımıza uğurlar arzu edirəm. Arzu edirəm ki, Xalq Hərəkatla bağlı ümidləri olan insanlar bu ümidləri puça çıxması və Xalq Hərəkatı siyasi müvəffəqiyyətə nail olsun. Bakı Ağır Cinayətlər Məhkəməsində mənimsəmədə təqsirləndirilən Azərbaycan Beynəlxalq Bankı Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sabiq sədri Cahangir Hacıyev, onun bacanağı İsmail Hidayətzadə, sabiq deputat Dünya Mixəlov və digərlərinin cinayət işi üzrə məhkəmə prosesi davam edib. Təqsirləndirilən şəxslərdən Cahangir Hacıyev və Dünyamin Xəlilov son sözlə çıxış ediblər. Dünyamin Xəlilov bildirib ki, Beynəlxalq Bankdan götürülmüş kreditlər xaricdəki layihələrə sərf edilib. Stat, hər hansı mənimsəmə və talama cinayətində iştirak etməmişəm, barəmdə bəraət hökmü çıxarılmasını tələb edirəm. Statın sonu. Cahangir Hacıyev isə qeyd edib ki, irəli sürülən 4 milyardlıq ittiham şişirdilib. Stat, mən bankın pulunu mənimsəməmişəm, barəmdə bəraət hökmü çıxarılsın. Statın sonu. Məhkəmə hökmü çıxartmaq üçün müşavirəyə gedib, hökmün elanı qeyri-müəyyən günə qədər təxirə salınıb.
Ermənilər işğal altındakı Ağdam rayonu ərazisində yerləşən Şahbulaq qalasında qanunsuz arxeoloji qazıntıları davam etdirir. 40 gün davam edən qazıntılar avqustun sonlarında başa çatıb. Arxeoloji ekspedisiyanın rəhbəri Hamlet Petrasyanın sözlərinə görə 150 hektar sahəyə səpələnmiş Şahbulaq qalasının ətrafında antik dövrə və erkən orta əsrlərə məxsus tikililər, yeraltı sərdabələr və s. aşkarlanıb. Onun fikrincə, qədimdə Azərbaycanın bu torpaqlarında iri şəhər olub. Gürcüstanın baş naziri Mamuka Baxtadze istefa verib. Mamuka Baxtadze vəzifəsini tərk etməsi barədə Facebook sosial şəbəkəsindəki səhifəsində yazıb. Stat: İstefa vermək barədə qərar qəbul etmişəm, belə ki, indiki mərhələdə missiyamı yerinə yetirdiyimi hesab edirəm. Statın sonu. O bildirib ki, hakim Gürcü Arzusu partiyasının üzvü olub və bundan sonra da üzvü olaraq qalacaq. Qeyd edək ki, Mamuka Baxtadze 2018-ci ilin iyun ayından ölkənin baş naziri idi. Avqustun 31-də Azərbaycan Siyasi Məhbusları Azadlıq İttifaqı ölkədə siyasi məhbus hesab edilən şəxslərin yeni siyahısını dərc edib. 6-sı jurnalist və bloger, 1-i hüquq müdafiəçisi olmaqla 8 qrupa bölünmüş siyahıda 117 nəfər siyasi məhbusun adı var. Onlardan 6 nəfər müxalif partiya və hərəkatların üzvləridir. Habelə siyahıda Avropada yaşayan mühacir Türkil Azərtürkün bir qohumu da yer alır. Çoxluq təşkil edən isə dindarlar qrupudur. Bu qrupda 55 nəfər var. Bu qrupda adı keçənlərin sayı Gəncə İşi Məhkəməsi ilə bağlı çoxalıb. Siyahıda ömürlük məhbuslar və başqa qruplar da yer alır. Amma siyahıdan adları çıxarılanlar da var. Onlar bu yaxınlıqda azadlığa qovuşan jurnalist Seymur Həzi və Müsavat Partiyasının fəalı Azad Həsənovdur. Silahlı qüvvələrə yardım fonduna daxil olan vəsaitin miqdarı açıqlanıb. Müdafiə Nazirliyindən verilən məlumata görə, cari il sentyabrın 1-nədək fonda 102 milyon 500 min 283 manat 98 qəpik, 213 577 dollar 88 cent, 17266 avro və 5000 rubl vəsait daxil olub. Qeyd edək ki, Silahlı qüvvələrə yardım fondu Azərbaycan Prezidentinin 2002-ci il 17 avqust tarixli 755 nömrəli fərmanı ilə yaradılıb.